Neden akşam vaxtı dırnaq kəsmək olmaz? Dostlar, bu sualın cevabını bilmək istəyirsinizsə, videonu sona qədər izleyin. Videoya keçməzdən öncə bu tərz maarifləndirici və faydalı videoların davamı üçün kanala abunə olub videonu bəyənməyi unutmayın. Astara və lirikin şəfalı çiçəklərindən toplanan bu bal bir çox xəstəliklərə dərmandır. Arıçı Vüsal Hüseynzadənin yüksək keyfiyyətlə ərsiyə gətirdiyi bu balı aşağıdakı nömrəyə zəng vuraraq əldə edə bilərsiniz. Çatdırılma pulsuzdur. Axşam vaxtı dırnaqları kəsmək barədə dini mənbələrdə hər hansı bir qadağa yoxdur. Yəqin ki, gecə dırnaq kəsməmək barədə xalq içində mövcud olan inancın səbəbi budur ki, gecə işıqlanma zəif olduğu üçün dırnağı zədələmə ehtimalı daha böyükdür. Dırnaqları həftənin hər hansı günündə kəsmək olar, amma cümə və ya cümə axşamı günü etmək müstəhəbdir. Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm buyurur ki, hər kim cümə günü dırnaqlarını kəssə, Allah xəstəlikləri onun dırnaqlarının ucundan xaric edər, yerinə şəfanı daxil edər. İmam Sadiq aleyhissalam buyurub, hər kim cümə axşamı günündə bütün dırnaqlarını kəsib, birini cümə gününə saxlasa, Allah kasıblığı ondan uzaqlaşdırar. Dırnaqları kəsməyin ardıcılığı barədə Şeyx Səduq rəvayət edir ki, sol əlin çeçələ barmağından başlayıb, sağ əlin çeçələ barmağında qurtarmaq müstəhəbdir. Bu zaman Bismillahi və billahi və ələ milləti rəsulillah duasını oxumaq tövsiyə olunur. Allahın adı ilə, Allahın yardımı ilə və Allah rəsulunun ümmətindən olmaqla bu işi edirəm. Kəsilmiş dırnaqları torpağa bastırmaq da hədislərdə tövsiyə edilib. Belə dəyərli izləyicilər, bir qısa və faydalı videomuzun da sonuna gəldik. Bizə dəstək üçün kanala abunə olub videonu bəyənməyi unutmayın. Yeni videoda görüşənədək. Salamat qalın.